Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aprelin 11-də Ermənistan silahlı qüvvələri Azərbaycana qarşı geniş miqyaslı hərbi təxribata başlayıb. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə düşmənin növbəti təcavüzkar cəhdinin qarşısı Azərbaycan silahlı qüvvələri tərəfindən uğurla alınıb. Oxu24.com xəbər verir ki, Haqqın Azının hərbi mənbələrinin məlumatına əsasən Ermənistan silahlı qüvvələri ilk dəfə İranın tək mühərrikli SD-136 pilotsuz uçan aparatlarından istifadə edib. Saati Müdafiə Nazirliyinə yaxın mənbələrə istinadən verdiyi məlumata görə döyüş əməliyyatları zamanı Ermənistan ilk olaraq Hindistana Atakes 155 mm'lik yedəkli hambuslardan da istifadə edib. Xatırladaq ki, Hindistan 2022-ci ildə Ermənistana öz istehsalı olan artilleriya sistemlərinin ixrac edib. Müqavilənin məbləği 150 milyon dollar olub.